arasında belə eyniyyət mantıqı misal üçün belə. Təhlükəsizlik. Eyniyyət deyilir ki, paltarı çırılar, sən kalkot qasır işə, xanım çıxır, konfort qasır. Az qala yıxılır elə. Həyəb divana uzanırsa. Oqul davranışından bəllidir. Yenilik xasiyyəti tam fərqlidir. Oturanda yenilik xasiyyətlərə çox baxırmır. Bu, ərəbistlər, teenagerlər, avtoşlar, onlara məxsus biraz qeyri-adilikdir. Təbii ki, bu iqtisadi maraqda insan deyir ki, istəyirəm yüksək faizlə hesablaşım, təhlükəsini yaxmadır fiziklərlə davranışına və digər xüsusiyyətlər yaxmadır. Я к своим признакам хочу боясь спокойного места. Притом не выдержу. Солярио, Фрио, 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 Hansı xasiyyətlər ödəyir? Təhlükəsizlik. Şey deyil, biz apasınız. Düzdür, düzdür, biz apasınız. Sözü istifadə edir ki, 10 штук с собой вести это не безопасно. 10 min manat cibində özünə aparmaq təhlükəli deyil. Turist işləri dövqəyə təhlükəlidir. Qatarda getdiyi yerdə üstündən tullanmaq təhlükəlidir. Heç təhlükəlidir. 16-cı mərtəbədən üstündən tullanmaq, özür yol ortasına təhlükəlidir. Rozetkə əlini yaş edib salmaq, o da təhlükəlidir. Razıyam, razıyam. Amma nədir? İstəyirəm sözündən sonra nədir? Xoçıdsa, smit, abstanovko. Zəkür, nəcə sözlərlə istifadə edir, hə? Nadayel ojə, v soləriyax fritsuritsa. Ya sə svəm xarizmatiçnim, xarizma sözü. Demincə naqsusdur. Xaçu vayaş pakultovam mistam. Vayaş pakultovam mistam deyir, ojə geyilir adam. İti, nə üçündür uzağında? Özünü qorumaq üçün? Baltara da oxşuyur, Afşan da oxşuyur, Pitbull oxşuyur. Yox. Özünü qorumaq üçün dəlir, hə? Dekorativ nə işləsin? Yaxasılar çoxdur. Deyim görürüm, çizgiləri çox gözəl xanım dizilərdir. Üçlər, üçlər. Çox gözəldir xanım dizilərinə belə baxsaq. Evet, evet. Cazibəliyi necə? Bağlıca. Superdir. Təbii ki, ona görə qadın cizgilərini istər-istəməz qaşlarının forması, saçın yığılmalı, qulağın açıq olmalı, dodaqların konturları və hər tərəfin cizgiləri yaxası açıq olmalı, tanları geniş olmalı. Hətta siz sırqalarının içində o işarə görsəniz, Polkoşanel. Bu belə bron 10 dəfə qiymətlə artıq pul verib, eynində qramda qızıl almaq üçün qədər imicli olsun. Hətta yaxasını açsın olmalı, orada trossiyyət belə sallanır, maşallah Azərbaycanlılar kimi. Bu 100% imiş xasiyyətli insandır. Danışıq tərzinə fikir verin. Özdə, poçtı, bayaş. Səyahət edəmək istəyirəm. 5 dəqiqə qal. Diqqət edirsiniz, rəngləri də fikir veririz. Çəhrayədir. Victoria Secret. Rəngi qalışırdı, mı? Pastiyyəni. Yox. Dəma yeyiz. Замути хитовый рашабас, солевой крик, понтовый плащ. Сейчас мы писал, перейдем, что там из-под меня не эша. А то что я реально как лох знала узу. Релакс, мэн, мы машинеги зафигачим. Нам только кэш. Эй, мы зафигачим. Подавал. Сики под логом. Йо? Альфа-банк. С каждым клиентом мы находим общий язык. Вот это маза. Терпезли в кешене сайды. Его комфортно. Дело есть. Это единицы. Замуть хитовый рашабас. Сапсуна задрыгнулся, да. Замуты эвидлерды анасы гэрэпти. Чыхып капын ардына дыр, вот это маза. Комфортно лэш гэрэпти. Яда ки терпезли хасиятты. Кашын дэшип, Bak, bunların bir əsrindəyi sözlər var, fərqlənmək, fərqlənmək. Geyimində də, bir var Victoria Secret'in pastelini, ağ nəqətləri, pastel rənglərdə, o xanımın geyimində. Bir də var.
imtihanındakı kimi bu fiyalet ve daha çok məhsus, açıq fiyalet ve məhsus rəngləridir. Misal üçün, mən sorsam ki, mənim deyimlərimə hansı ən çox orucu gəldi, deyir ki, o fiyalet və yədə köyünəniz çox yaraşırdı. Üspaz ilə deyir ki, boxlar sesi yoxsa ki, çox yaraşır. Niyə? O rəngi başqalarında da görəndə özünə xoş gəlir. Öz xasiyyətinə məhsusdur. Sürətli ifadə edir. Mənim bu yada mavi də yenə bilər. Saç düzümü nədir? Fərqlənmək. Mən bir tanışım var, şirkətin strukturunda belə yazıldı. Biz fərqi yanaşaraq, fərqi ideyalara fərqlənmək üçün gətirdik. Fərqi düşünün, fərqi olun. Fərqi ideyalardan digərindən fərqlənin. Cümlənin içində fərqi sözü elə olur ki, elə bil ki, bu yemək buz deyəndə o. Həddindən çox buz fərqlisə bir şişt olur. Şişləşdirdi bu sözü. Hər yerdə də bənövşə rəng, çəhrayının bütün rəngləri, yəni ki, bənövşəyə oxşayan rəngləri, qarışıq rənglər belə, sərgə yox, işte, ondan o saytə girdim, baxdım, sanki sanırım deyən ki, pisliyin azından, sərgəsizlikdən. Sən bu komfort axtarırsan, o tərbili. Sualı çox dəqiqdir, komfort. Sən deyəsən, biz nəzən anlayan şey yoxdur. Və yanaşma tərzimiz tam fərqlidir, hə? Deməli, mavi olmalı baxmayaq, çevir və s. fərqlənmək üçün. Qarşın deşibdir, fərqlənmək üçün. Saçın düzümü, imic oxşuyur, xanımlar, qarşıdan ola oxşuyur. Xeyr. Onunla fərqlənmək bir olsa, anlar mənzəşmişsiniz artık. Gördüm, anlar cavab edin mi? Sağ ol. Kömək edin istedim, sən bizə deyirin. Sən mənim, mənim. Bütün o sərfadamız deyirin, ərdə bir qazı rəfqət üçün çox sağ olun. Deməli, tanımlara olmalı, bu saqqalın forması, danışıq tərzi. Yox, tema yes. Bu, nə deməkdir? Fərqli. Elə rahatdır. Manuşdiki belə boynuna sallamaq rahatdır. Görür mü bax, boynu nəzə salladır? Ne, nabar konusunda olsun, olsun. Özdə baxın dediyi sözü var. Ya həkü qaq možna bistreyə, mümkün dələr tez. Bax, bu cümlə görürüz burada. Dəli boynu. Pantovi plastik, şamı cəsəl verəcək. Пантовый пластик, понт, автор, блатной, ГГШ, понятия. А бунлар хамсы, комфорт дейо, тәлікә ақтаран инсанлар үшіндер. Бу инсанлар машин бәлі сүрділер, эйтатлы сүрділер. Онлар өзләр рискә гелер. Рискә геләнлә, рискен узаклашан тәлікәсі хасады, бір-бірінен тамамдарлар. Бунлар өмір достарлар, бұлар işte. Белі дейді, генлік хасадынлә, тәлікәсі хасады, ikisi de otoğuzdur, дейін бір көрін. Мисал сонда, Flankəs üçün ad gözüm də hədiyə almaq lazımdır. Nəyi alsaq daha düzgün olardır. Bir yerdə siz qərar verin, sonra yer bulasaq. Gelin bir saatdan sonra qayıdın. İki də gözü altı göyərmiş gələsiniz. Bunda insan dəyişib gördü. İnsan peşəkarlıq vasitəsilə, dünya görüşünü genişləndirmək vasitəsilə digərlərindən daha peşəkar ünsiyyət qura bilər. Kompromisa gedər, də? Kompromisa gedər, anlayır. Mən misal üçün burada düşünürəm ki, imic xasiyyətli insan üçün bu nəyə də dəyərli, vacib dəyərlidir. Otağıma girir, deyir ki, bu, nə qədər sərgəsiz otağım var. Deyirəm ki, zaten o qədər rahatdır ki, hər şey hər altıdır. Pult da buradadır, kondisioner de istəyir o. Televizor yanında, notebook da burada, internet de sazdır, sürətli internet. Nə lazım məsələn, Wi-Fi bütün evdə tutur. Deyir ki, bir bağlı sərgə yaradır, təmizlik yaradır. Deyir ki, sən notebook da stolun üstündə toz var. Görün, nə fikir verir insan. Əşyaları stolun üstündə düz qoymamışsan. Sərgəsiz hərəsi bir yerdə durur. Bir bazı sərgi yaratdıq, onun üçün də uyğundur, mənim üçün də uyğundur. Mən başa düşürəm ki, o insan üçün vacib olan nədir? Bax, peşəkarlıq nisbətən insanı uyğunlaşmaqda kömək edir. Beş dəqiqə sonra qaqaq. Çox qəribə bahsətdən. Qeyni təhətə çox. Где деньги? Где надо? Я понимаешь? Sərbəst fasiyyətə oxşuyur. Boğazını belə bağlayan insan sərbəst fasiyyətə oxşuyur. Təhlükəsiz.
təhlükəs basfası təmizkarlığa meyilli olan insan oxşuyur. Ehtiyatlı danışan insan oxşuyur. Söyüşlərdə məncə iqtisad. Tüm körlüs olsun hə. Ehtiyat edirəmiş bu şeylər ağır. Bu nə bir konu görürsən? İqtisadi xasiyyətli. Onlar zövqsüz olurlar. Təhlükəli xasiyyətli olan bir insan məsələn söyləyəndə biz ehtiyatdan söylüyoruz. Niyə? Demək olmaz cavab qaytarırlar, xətrən konflikt yaranar. Konflikti sevmirlər o insanlar. Onlar ümumiyyətlə insanlarla konflikti sevmirlər. Ona görə onun üçün şərait yaratmırlar. Ona görə çox vaxtda diqqət mərkəzində olurlar ki, narazılıq olmasın. Çox vaxtı insanları mərhəmətlilik göstərərək bağışlayırlar. Bağışlamaq meyillidirlər. Niyə? Konfliktdən uzaqlaşan insanlar istəmirlər konflikt olsun. Çox vaxtı dini insanlar olurlar istəyir. Yəni, dini bağışlamaq haqq qazanırlar insanlara, bağışlamağa meyillidirlər. Ona görə təhlükəsizlik xasiyyətli insanlar çox yaxşı müştəri olurlar, sabir insan olurlar. Bu iqtisadi xasiyyətdir. Ona görə ki, baxın, konforta məxsus olmayan yaxası bağlıdır. Xanımlar, cazibəli kişi oxşuyur. Yəni, imic 400%-dir. Yenilik bir şey əlamət görürsün bu saç üzümdə, danışığında. Köhnəlik var mı? Yenilik yoxdur. Konfort bir şey var, saç üzümü çirkliyiz, yaxarsın belə dar bağlıdır, deyilir. İstər alamağın kimi. Yox. Mümkün deyil, heç bir xasiyyətə uyğun deyil. Özə çox zövqsüz deyimdir. Deməli, o kimə gələ məxsusdur, o çirkliyi və s. Bu təhlükəsizlik deyil, bu yalnız iqtisadi maraqlı ola bilər. Çünki də zövqsüz deyilmişdir, bağlı deyilmişdir, çünki varlıdır, bu kasıbdır. Çünki bağlı, varı, amma iqtisadi xasiyyətdir deyən, pulu var, saçı bizdir. Qorxu, məhv alıqdır, bağlı məhvdir, amma o qədər də yarışqlı bir məhvdir. Dublonkadır ki, qarşı variantlar. Существует ли возможность кредитования положения финансовой подъемки? Как вы будете проводить антрагентный акт? Меня мое кредитирование валютного резерва. Мы можем предложить вам мультивалютный лимит кредитования с использованием роллерных кредитных линий. Он и будет кредитироваться в латинских бизнесах. Альфа-банк. С каждым клиентом мы находим общий язык. Мороженое. Прогрессивные скидки на эскимо. Плавающие тарифы на мобильные стаканчики. Мороженое. Все время. Качество надо. То есть, маска задает. Biz orada elə bir şey yazmışdı, daha bağlatdı bir də. Daha çox sürətli danışır. Amma o deməkdir ki, bu həyəcanlı danışır. Sürət. Sürət daha çox yeniliyə məxsusdur. Burada həyəcandır, ehtiyatlıdır. Nəyinə zə, istəyirəm sözü, həmişə dinləyin istəyirəm sözü. Nə istəyirdi? İstəyirdi pul və pulun dəyişiklindən, valyutan dəyişiklindən, sığortalanmaq istəyirdi, sığorta istəyirdi. Onun bir kənarını üzülsün. Ben sana çarptılar. Tarık 2 dakika sonra. 2 dakika başlı. Demek ki veririz. Bu insan kaplarını ne sen? İki parmakla götürürdü. Marokan satır ama kastırma çıkartır. Kaplarını oturdum. Bilmek ki var. Asay kim? Demek ki bu nedir? 100% tehlikesi. Yazıda kaldı.